Salam hörmətli YouTube kanal izləyicilərimiz, Masazır qəsəbəsində 2.7 sotda inşa edilmiş, 2 mərtəbəli, 5 otaqdan ibarət belə gözəl bir həyət evi təqdim edirəm sizlərə. Hal-hazırda evimizin xarici görünüşünü təqdim edirəm. Evimizin belə bir xarici görünüşü var. Evimiz quruq olaraq qoşa daşla inşa edilibdi. Binövrası karkas betondan ibarətdir. Mərtəbələr arası manolit betondan ibarətdir. Evin üzərindən quruq olaraq beton kəməri fırlanır. Belə geniş bir həyəti var, hörmətli izləyicilərimiz, baxın, evin tamət döşənilən hissəsinə tam sərbəst şəkildə 4 maşın daxil olur və həyətin sol tərəfində də belə ağac gül əkmək üçün torpaq saxlanılıbdır ki, burada da gələcəkdə müxtəlif növ güllər ağaclar əkmək mümkündür. Bir daha evimizin xarici görünüşünü təqdim edirəm sizlərə. Gördüyünüz kimi pəncərələrin kənarı kürsüyə qədər evin küncləri qavan tik daşlarla üzlənilibdir. Evə qalxan pilləkən ağlay daşla üzlənilibdir. Heyətin suyunun axlımı üçün trakturda qoyulubdur. Evin həyatının giriş qapısıdır. Zaborlar da tumba qatışıq ə aşağı hissəsindən yuxarısından gördüyünüz kimi belə qabançək daşlarla üzlənilibdir. Geniş otaqları var. 2.7 sotda inşa edilibdir. Qazı suyu, işığı daimidir, kanalizasiya mərkəzi kanalizasiya xəttidir. Sənədi tam qaydasındadır, tam notarial qaydada alqı-satqıya yararlı sənədi var. Evin yan tərəfində 1 metrə yaxın belə bir evin yanını hərəkət et etləmək üçün ə yer ayrılıbdı. Kombi aparatı burada quraşdırılacaq, elektrik xətti çəkilib. Zirzəmiyə giriş qapısı burada nəzərdə tutulubdu. Və burada evin arxasında da baxın belə bir yeri var. Evin yan tərəfi ilə arxasının suyunun ə, axıb getməsi üçün trakturda nəzərdə tutulubdu. İndi isə keçək evin içərisi ilə sizləri yaxından tanış edim. Evimiz 5 otaqdan ibarətdir. Belə geniş bir evə daxil olmamışdan öncə belə bir ayaqaltısı var. Gördüyünüz kimi ağla, aşla üzlənilibdi. Çox gözəl həyət evi təqdim edirəm sizlərə. Hal-hazırda birinci mərtəbənin dəhlizinə daxil oluruq. Belə bir dəhlizə var. Burda evdə sadəcə biləcənin laqlanması qalıb da o da ev təhvil verildikdə laqlanıb təhvil veriləcək. Çünki belə getgəl olduğu üçün müştərilər tərəfindən laq torlanmasın deyə ev sahibi biləcəni laqlamır. Burda yerləşir bu gözəl evinizi belə işıqlı, gözəl, geniş pavanna burdur verilmiş xüsusi işıqlardan istifadə olunmuş belə bir qonaq otağı yerləşir. Burada yerləşir evin birinci mərtəbəsinin yataq otağı, baxın belə bir geniş evə birinci mərtəbəsində yataq otağı var. Burada isə bu gözəl evimizin mətbəxi yerləşir. Mətbəx betondan ibarətdir, isti poldan və üzəri qranit bərabərlə döşəlibdi. Və birinci mərtəbədə yerləşən sanuzeli təqdim edirəm sizlərə. O isə evin birinci mərtəbəsinin sanuzelidir. İndi isə qalxaq evin ikinci mərtəbəsi ilə sizləri yaxından tanış edim. O hazırda evin ikinci mərtəbəsini Təhlizini təqdim edirəm sizlərə. Baxın, belə bir təhlizi var. Təhlizin bu hissəsində balkona çıxış qoyulubdur. Bura evin ikinci mərtəbəsinin balkonu da tavanı apşevqa taxta ilə üzlənilibdir. Yerə ağlay daş döşənilib. Kənarlara isə ə, ağlaydan ə, tumbalar işlənilibdir. İndi seçicə evin ikinci mərtəbəsində yerləşən yataq otaqlarını təqdim edim sizlərə. Bura evin yataq otaqlarından biridir. Belə bir yataq otağı var. Evimiz ümumilikdə 5 otaqdan ibarətdir. Bir qonaq otağı, 4 yataq otağına ibarətdir. Nəzərinizə çatdırım ki, bir yataq otağı da evin birinci mərtəbəsində yerləşir. bura evin yataq otaqlarından ikincisidir. Və sonuncu dördüncü yataq otağını təqdim edirəm. Baxın, belə bir yataq otağı burada yerləşir. Burada evin ikinci mərtəbəsinin sağuncu yeri yerləşir. Evimiz 2.7 sotda 5 otaqdan ibarətdir qiyməti 114 min manata deyilir, ancaq real müştərilərimizə qiymətdə endirim olunacaq. Bu evlə əlaqə saxlamaq isteyenlər videonun aşağı sol küncündəki nömrə ilə əlaqə saxlaya bilərlər.